Salam. Fikir verin. Dəvə dəlləyi. Yaşıl dəvə dəlləyi. Fikir verin. Gəlib evə girib, lap bu. Setkadadır. Baxın. Mən bunu tutmağa çalışsam, görəsən bu nə ayıracaq. Neçə dəqiqə? Ay, ay. Qaçır. Ha, hara qaçırsan sən? Buna baxın. Biologiya sevənlər üçün. Vay, şey həyəcanlandı. Ay, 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 ay. Ay, ay, ay. Bilirsiniz də bu düz qanadlar. Ay, əlimi dişlədi. Ay. Düz qanadlar dəstəsinə aiddir. Ağzı cəmirici tipdədir. Barmağımı nətər cəmirdi? Ey Allah. Buna bax. Üç cüt ayağı var. İki cüt də qanadı var. Onlar onların hərəkət orqanı orqanları hesab olunur. Bu yaşıl olduğuna görə bu yaşıl dəvə dəlləyi adlanır. Qorxudan da əlimi vurmaq istəmirəm. Ay, barmağımı necə gəmirdi? Ay. Ay, səni, sən bura niyə girmisən? İndi mən bir şeylə tutacağam. Bunu atacağam çölə. Sağ olun. Bu qədər.